Nişan üzüyü hər bir alıcının öz zövqünə uyğun seçilməlidir. Alıcı gəlir, məsələn, çeşid çox olduğuna görə saatlarla gəlirlər, məsələn, ticarət mərkəzlərini gəzirlər, baxırlar. Seçdikləri üzük hər cür ola bilər, yəni hər bir klientin öz zövqünə uyğun ola bilər. Amma ki, əsasən ekspertlərə müraciət eləsinlər, malı alarkən aldıqları satıcıya mütləq desinlər ki, bir gün ərzində biz malı yoxlatdıracaq, qızılın əyyarını, qızıl üstündəki qiymətli daşqaşın keyfiyyətini, rəngini, onun işlənmə qaydasını, hamısını yoxlatdırandan sonra, çünki alıcılar alanda malı ucuzmamalıdırlar. Ona görə əsasən nişan üzüyü alıcının öz zövqünə görə ancaq ki, yoxladılandan sonra, ekspertə yoxladılandan sonra almaqları daha məqsədə uyğundur.